Azərbaycan Freedom House-un 2018-ci ildə dünyada azadlıq hesabatında bu ildə yerini dəyişmədi. Yenə də azad olmayan ölkələr sırasında qaldı. Amerikada mənzillənmiş Freedom House İnsan Haqları Təşkilatı yanvarın 16-sında bu il üçün yeni hesabatını açıqlayıb. Hesabata görə demokratiya ümumiyyətlə qlobal miqyasda hücumlara məruz qalaraq gerilir. Hesabat bunu əsas etibarilə Amerikada demokratik standartların sürətlə aşılanması nəticəsində yaranmış böhranla izah edir. Hesabatda bildirilir ki, avtokratik rejimlər öz hakimiyyətlərini qoruyub saxlamaq üçün hətta öz sərhədlərindən uzaqlardakı debatları boğmağa, dissidentləri təqib etməyə, dünya təsisatlarını sarsıtmağa çalışırlar. 49 ölkənin yer aldığı azad olmayan ölkələr sırasında Azərbaycanla yanaşı Əfqanistan, Belarus, İran, Qazaxstan, Rusiya, Tacikistanın da adı var. Ermənistan və Gürcüstan qismən azad ölkələr kateqoriyasına daxil edilib. Türkiyə isə əvvəlki qismən azad kateqoriyasından bu il qeyri-azad kateqoriyasına düşüb. Dövlət statusu olmayan ərazilər arasında Dağlıq Qarabağın da adı var və o qismən azad kateqoriyasında qalır. Milli Şuranın sədri Cəmil Həsənli isə düşünür ki, Azərbaycanda durum hesabatda göstərilənlən də pisdir. Deyir ki, Azərbaycanda insan haqları vətəndaş cəmiyyəti ilə bağlı kritik vəziyyət yaranıb. Bütün dünya bilir ki, Əfqan muxtarlı oğurlanıb Tbilisidən. Bu boyda faktı göz ardı eləyir. Adama bir məhkəmə də keçirilir, iş də istənilir, iş də verilir. Hüququm belə açıq-açıqına, hətta deyim sizə ki, belə çox tərbiyəsiz formada hüququn bu formada pozulması insan haqlarının göstəricisidir. Ölkədə 160 nəfərə yaxın siyasi məhbus var. Bir daha təkrar edirəm ki, Freedom House-un açıqladığından da ağırdır vəziyyət. Millət vəkili Aqil Abbas Freedom House-un hesabatındakı fikirlərlə razılaşmır. O, sənəddə deyilənin əksinə Azərbaycanın azad ölkə olduğunu, təməl hüquqlarının təmin edildiyini bildirir. Deputat hakimiyyətin oponentlərinin söylədiyi tənqidləri də xüsusən də jurnalistlərin, siyasi fəalların həbs edilməsi, təqib olunması barədə deyilənləri də rədd edir. Əfqan müxtəri dövlət sərhədini qanunu keçir. Və o həbs olunur. Nəyə bəzə ona tac qoymazlar. Azərbaycanda elə Sovat qazirinin yazarları var ki, bunu belə də çörürlər iqtidarı, eləsinə də çörürlər bu iqtidarı. Və onlar yazsınırlar. Sosial şəbəkələrdə və yaxud da ki, blok yaradılar, blok verilənədə, orada öz səhifələrində. Və onlar yazsınırlar, da yazsınırlar, onlar yazsınırlar, onlar yazsınırlar. Yazsınırlar da onları. Deməli, o fikir içərdir. Bu Azərbaycana yalnız təzif vasitəsindən başqa bir şey deyil. Freedom House 2018-ci ildə dünyada azadlıq hesabatında 196 ölkədəki durumu təhlil edib. Hesabatla daha ətraflı Azadlıq Radiosunun saytında tanış ola bilərsiniz.